İşsizin dostu proqramı çərçivəsində 56 min şəxs ödənişli ictimai işlərdə çalışır. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabirliyindəki Dost İş Mərkəzi mətbuat nümayəndələri üçün Abşerona, ictimai işlərin yerinə yetirildiyi ərazilərə media tur təşkil edib. Bildirilib ki, ictimai işlərə cəlb olunan hər bir vətəndaşla əmək müqaviləsi bağlanılır. Bu da onların əmək hüquqlarının təminatı üçün əsas olmaqla, həmçinin sosial sığorta sistemi ilə əhatə olunmalarına, gələcək sosial müdafiə hüquqlarının formalaşmasına zəmin yaradır. Bizim əsas hədəfimiz odur ki, Dost İş Mərkəzi tərəfindən işlə təmin edilib əmək haqqı almaları ilə yanaşı, işlədikləri sahələr üzrə ilkin peşə bilik və bacarıqlarına da yiyələnsinlər. Daha sonra öz bilik bacarıqlarından istifadə edərək öz məşğulluqlarını özləri təmin edə bilsinlər. Yəni, Dost İş Mərkəzi ilkin peşə ixtisası olmayan işçi qüvvəsini işlə təminatına imkan yaratdığı kimi, onların müxtəlif sahələr üzrə ilkin peşə ixtisası olan işçilərə çevrilməsinə də şərait yaradır. Dost İş Mərkəzində şəxslər məşğulluq mərkəzinə İşsiz kimi qeydiyyatdan keçirlər. İcraçı qurumun göndərdiyi təhkim bildirişi əsasında yerli məşğulluq mərkəzi də bizə göndəriş göndərir və onun nəticəsində biz həmin şəxsi işlə təmin edirik. Abşeron rayonu üzrə də 800-ə yaxın şəxs ictimai işlər proqramına cəlb olunub. Onlar ərazilərin ekoloji sağlamlaşdırılması, abadlaşdırma, yaşıllaşdırma, parkları qulluq, əlilliyi olan şəxslərə sosial xidmətlərin göstərilməsi, mənzil-kommunal xidmətləri, ictimai xarakterli digər işlərdə çalışırlar. Həm Qarabağ qasıyam, həm də şəhid atasıyam. İşim yaşıllaşdırmadır da. Mən hələ müraciət elədim, məşğulluğa gəldim sözün açığı. Orada müraciət elədim, sağ olsunlar məni işlə təmin elədilər. Yoldaşım şəhid olubdur, şəhid ailəsiyəm. Hal-hazırda bu yaşıllaşdırmada işləyirəm, gəlirəm, evimin yaxınlığındadır elə. Çıxıram oradan, yaşıllaşdırmada yığıram da, təmizləyirəm də. Güzəş deyirlər, gedəndə gedirəm, getməyəndə getmirəm, axır işləyirəm. Çox sağ olsunlar. Çox xoşum gəlir bu işdən ki, işləməyə görə. Həvəsini bu yerdən istəyirəm bu işi. Neçə müddət idi işsiz idiniz? Çox, iki. Allah hökmətimizi anını sağ olsun. Getdim məşğulluğa yaxınlaşdım, iş tapdılar mənim üçün məşğul. Gəldim ki, işləmək istəyirəm, onun üçün. 33 nəfər isə elektron kənd təsərrüfatı informasiya sistemi üzrə proqramçı və baytar köməkçisi kimi fəaliyyət göstərir. Bir il yarımdır ki, burada çalışıram. Burada vətəndaşlara xidmət göstəririk. Xidmətimiz əsasən subsidiyaya bağlı müraciətlərə kömək edirik onlara. Burada əkin subsidiyası olur, heyvanla bağlı müraciətlər olur, arı subsidiyası olur. Onlara kömək edirik bu işdə. Getdim məşğula, müraciət elədim ki, belə-belə İşləmirəm heç bir yerdə, xarik edirəm, məni işə götürün, götürdülər. İndi də ki, hal-hazırda köməkçi kimi, baytarıq sahəsində işləyirəm. Qeyd edək ki, ödənişli ictimai işlər proqramında sosial cəhətdən həssas qruplardan olan vətəndaşlara, o cümlədən şəhid ailəsi üzvlərinə, qazilərə, əlilliyi olan şəxslərə üstünlük verilir. Abşeron rayonunda da proqrama cəlb olunanların mühüm bir hissəsi həmin kateqoriyadan olan şəxslərdir.